Lənkəran şəhərinin polis şöbəsinin əməkdaşlarının keçirdikləri digər əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsində şübhəli bilinən 10 nəfər rayon sakini Seyran Hüseynov, Elnur Nəcəfov, Faris Ələsgərov, Nəzakət Əliyeva, Oktay Məmmədov, Məqsəd Beyçayev, Xəzər Nəzərov, Bayram Fərziyev, Rəşad Nəzərov və Şaiq Axundov saxlanılıblar. Keçirilən baxış zamanı onların üzərindən hazır bükümlərdə heroin, metamfetamin və elektron tərəzilər aşkarlanaraq götürülüb. Şəhər ərazisindəki evlərdən birindən 7900 ABŞ dolları və 8000 manat dəyərində qızıl zinət əşyaları uğurlayan şəxs də saxlanılıb. Araşdırmalarla onun Lənkəran şəhər sakini əvvəllər məhkum olunmuş Teymur Şıxcanov olduğu müəyyən edilib. Həmin şəxs elə uğurladığı pul müqabilində aldığı avtomobildə yaxalanıb. Saxlanıldıqdan sonra Teymur Şıxcanovun üzərinə keçirilən baxış zamanı ondan psixotrop maddə, metamfetamin aşkarlanaraq götürülüb. Bundan əlavə uğurlanan qızılların və pulun bir qismi isə onun idarə etdiyi avtomobildən aşkarlanaraq maddi sübut kimi götürülüb.